أنت هرمت من سلر حياة سلام ليا İlhan əmiyə bu sənətin sirlərini mənə öyrətdiyə görə ustama təşəkkürümü bildirəm. İlana balası qənim olar, ustaya da şairdi qənim olar. Qormusuz gələcəkdə sənətiniz əlinizdən alam. Yəni deyir ki, çörəyini kəsərəm, dağmalı. Kişini çörəyini kəsərlər də qadan alın. Kəs qadan alın. Təki süddi inək ol, bur sərici sındır. Bir göz çəkil oxuyaq mı? Son anı